İş yerlerinin sayı elbette var ama işleyen yoktu çünkü maaş azdı. Ona göre de hiç kim işlemir. O kiçik maaşla da kim işler? Hiç kes. Yalandı yani pambık piripiskası kimi. Bu da yazırlar ki iş yeri açarak. Bunun da müxtəlif kaydaları var yani. Müvəqqət işə götürdükləri adamı daim işçi kimi. Nətər dərə qeydə alırlar. Elə özüm də indi işə görə gedirəm də, yəni çağırıblar, CV göndərmişəm. Yəqin ki var iş yeri kifayət qədər. Yəni göndərsən CV çağırırlar, gedib düzəlirsən. Yəni çətin bir şey yoxdur məncə. İşsizlik dünya miqyasında götürəndə ki, nə qədər artıqdır. Onlarla müqayisədə bizdə işsizlərin sayı azdır və getdikcə də il bə il yoxa, hətta ay bə ayda azalır. İş yerləri açılır, amma orada ixtisaslı kadrlar lazım olur, ehtiyac olur. Əhalini də mən inanmıram ki, yüksək çox dərəcəsi ixtisaslı olsun. Məncə əhalimiz savadsızlıq dərəcəsi yüksəkdir, ona görə də iş problemləri çoxalır. Yoxdur iş yeri, yoxdur. 100%. Cəmaat işsizləmsin. Bezuslovna. Gedir, onu deyə bilərəm. Nu lazımdır savadlı uşaqlara qabağa vermək. İşsiz adam redk ola bilər, özü işləmək istəməyə bilər. Belə iş hamda var. Allah şükür, bu gündən işlər var. Sağ olsun prezident bir şərait yaradır. İnşallah yaxşı olar. Bir dənə Qarabağ alınsa hər şey düzələr.